Mənim üç övladım imkansızlıq dərdindən məktəbə getmir. Sizdən xahiş edirəm, mənə sosial yardımına köməkli edəsiniz. Kanalımıza müraciət edən Ağcabəd rayon Xocavənd kənd sakini Lalə Mirzəyeva 5 uşaq anasıdır. Deyir ki, övladlarının 3-ü məktəb yaşına çatsa da, maddi imkanlarının zəif olmasından dolayı məktəbə gedə bilmirlər. Vətəndaşın sözlərinə görə aylıq müavinətlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də təmin edilməyib. Danışır ki, buna səbəb kommunal xidmətlərinin yoldaşının deyil, qaynasının adına olmasıdır. Təfərrüatlar video reportajda. 5 övladım var, sosial almıram. Qaynənəm də bizdən evdən çıxardıb, sığınacaq yerim yoxdur. Neçə yerə müraciət eləmişik sosiala bağlı, yoldaşımın adına işıq ola, qaz ola, onun üçün bizə sosial düşmür. Bizim imkanımız da yoxdur, qazı ödəməyə də imkanımız yoxdur. Mən sığınacaq yerim yoxdur, mən gəlib anamın evində sığınalıb orada qalmışam. İmkanım yoxdur, dolana bilmirəm, 5 övladım var, mənim 3 övladım imkansızlıq dərdindən məktəbə getmir. Sizdən xahiş edirəm, mənə sosial yardımına köməkli edəsiniz. Neçə yerə müraciət eləmişik, bizim sosiala düzəlmir. Ondan ötəri ki, yoldaşımın adına gəlir işıq qaz ola. Qaz da qaynənəmin adınadır, işıq da qaynənəmin adınadır, borcu var, ödəyə bilmir. Mənim imkanım yoxdur, mən nətər heç övladımı dolandıra bilmirəm, mən nə cür qazın borcunu ödəyəm. Mən sığınıb qalmışam anamın evində. 3 övladım məktəbə gedir, mənim imkanım yoxdur, mən şu an məktəbə yola salmağa. Sizdən xahiş edirəm, mən sosiala bağlı köməkli edəsiniz. Mən sosial almıram. Bir yerdən gəlirim yoxdur, dolanışığım yoxdur. Yoldaşım fəxrli adamdır, gedib orada kimisə gedib qapısını təmizləyir, kimisə gedib mal yerini kürüyür, onunla dolanmaq olur. Mən uşaqları məktəbə yola sala bilirəm. 4 oğlum saldatdır, gələcəyin saldatdır, bir qızım var. Mənim imkanım yoxdur. Yox, əyninə paltarına görə mən şu an məktəbə yola sala bilmirəm. Sizdən xahiş edirəm, mənə sosiala bağlı köməkli edəsiniz.